Son vaxtlar unun qiymətinin bahalaşacağı haqda gəzən xəbərlərin ardından ölkəmizin bir sıra bölgələrində un qıtlığı yaranıb. Vətəndaşların Xəzər xəbərə müraciətinin ardından əməkdaşlarımız Şimal-Qərb bölgəsində Zaqatala, Balakən, Qax, Şəki rayonlarında olublar. Məlum olub ki, bu rayonlarda son bir həftədir ki, un qıtlığı var. Sakinlər bildirirlər ki, satış nöqtələrində un tapmırlar. Bəs buna səbəb nədir? Şimal-Qərb bölgəsində artıq bir həftədir ki, mağazalarda un tapılmır. Satıcıları unu digər rayonlarda un istehsal edən iri dəyirmanlardan tədarük edirlər. Hal-hazırda isə bu dəyirmanlardan bilinməyən səbəblərdən bir həftədir ki, un gəlmir. Elə yaxınlaşdığımız ilk satıcı unun artıq bir həftə olar ki, gəlmədiyindən şikayətləndi. Səbəb olaraq isə Şəkidə fəaliyyət göstərən dəyirmanın işləməməsini dedi. Sakinlər isə unun olmamasını qiymətin qalxacağı ilə əlaqələndirirlər. Hətta Qax rayonunda un tapa bilməyib, qonşu rayon ona üst tutan sakinlərlə də rastlaşdıq. Şimal-Qərb bölgəsini unla təmin edən MMC-nin Şəki bölməsindən bildirildi ki, Respublikada bütün dəyirmanlarda, o cümlədən bu dəyirmanda da ildə bir dəfə profilaktiki sazlama, dezinfeksiya tədbirləri aparılır. Bu oxşar müəssisələrdə mərhələlərlə aparılır ki, una tələbat pozulmasın. Müəssisədə bütün tədbirlər artıq başa çatıb və buğda tədarükünə başlanılıb. O da qeyd edilib ki, dəyirman bölgədə olan un tələbatını tam ödəyir.